Bəlkə də təsəvvür eləməzsiniz mən hardayam. Böyük Çin səddinə doğru kanatla qalxıram. Günəşə doğru. Bu da mənim dostlarım. Baxın. -13 dərəcə soyuq var. Gün çıxmağına baxmayaraq. Fevral ayının bugün 7-sidir. Səhər tezdən. Çin vaxtı ilə səhər saat 8. Bizim vaxtımızla gecə saat 4. Bəli. Siz yatırsınız siz buradayıq, hə? Baxın dağlara. Getdikcə möhtəşəm görünür. Deyha, şeyə bax. Sən sədd bu deyha. Bu da Çin səddi biraz görünür burdan, amma günəşə tərəfi onu ayrıca çəkim gərək. Eşq olsun dinləyicilərə. Eşq olsun türklərə. Olsun, olsun. Çünki bunu türklər üçün tikiblər. Türklərdən qorunmaq üçün.
Əziz tamaşaçılar, təsəvvür edin, mənfi 7 dərəcədə böyük Çin səddinin zirvəsindən yenirik aşağı, tir-tir əsirik. Baxmayaraq ki, gün çıxıb. Qalxanda kanatla qalxdıq, amma çox aralı olduğuna görə bir təxminən 6 kilometr gəlmişik. Bir də o yuxarı aşağı qalxmaq istəmədik. Bir qəşək dostumla gəlirik, o da deyir yalanla qorxuram, amma bir damcı qorxmadı, sən demə qorxulu deyilmiş. O belə, mənzərələrlə gedirik, amma əllərim donur. Amma neyiniyək, hündürlükdən gedirik, vətən sağ olsun. Türk babalarımız gəlib buranı fəth eləyibsə vaxt ilə, biz niyə heç olmasa ziyarətə gələ bilməyək, üşüyək, ya nəsə eləyək. Eşq olsun hər bir kəsə, baxanlara da.